Qeyri sabit hava şəraiti avqustun 30-una qədər davam edəcək. Küləyin sürəti 20-23 metr saniyəyə qədər güclənəcək. RTV xəbər verir ki, bu barədə Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev məlumat verib. Onun sözlərinə görə avqust ayının 29-u gecə saatlarında Bakıda və Abşeron yarımadasının həmçinin bölgələrdə isə Daşkəsən, Gədəbəy, Goranboy, Gəncə və Böyük Qafqazın bəzi ərazilərində qeyri-sabit hava şəraiti müşahidə olunub. Belə ki, şimşək çaxıb, leysan xarakterli yağış yağıb. Bugün günorta saatlarında Goranboy rayonunun bəzi kəndlərinə yağan intensiv leysan yağışları nəticəsində yamaclardan daxil olan yağış suları Göran çayın aşağı axınında sel əmələ gətirib. Bölgələrdə isə avqust ayının 30-una qədər qeyri-sabit hava şəraiti davam edəcək. Belə ki, yağış yağacağı, şimşək çaxacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli yağış yağacağı gözlənilir. Həmçinin şimal-şərq küləyinin bəzi yerlərdə 20-25 metr saniyəyə qədər güclənəcəyi proqnozlaşdırılır. Gözlənilən intensiv leysan yağışları ilə əlaqədar respublikanın dağ çaylarında, o cümlədən Şərqi Zəngəzur və Qarabağ İqtisadi rayonunun ərazisindən axan bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi proqnozlaşdırılır.